Bir qrup saxtakar Facebook və başqa sosial məkanda Tehranda erməni soyqırımına abidə qoydular şüarı ilə müsəlmanları həqiqətdən yayındırırlar. Və bunu İran İslam Respublikasının siyasəti kimi qələmə verir ki, baxın, bu da farsların ermənilərə sevgisi. Bəzilərinin deyəsən yaddaşı xarabdır. İstanbulun ortasında hepimiz Ermeniyiz sloganlarını deyən türkləri nə tez unutdular. İstanbulun mərkəzində soyqırımla bağlı ermənilərin izdihamlı mərasimlərini nə tez unutdular. Niyə bu haqda yazmırlar? Tehranda ermənilərin yürüyüşü qadağan olunanda bu yürüyüş İstanbulda baş verdi. Adam nə qədər vicdansız, utanmaz, saxtakar, həyatsız olar. Bəlkə biraz yavaşlayasınız. Keçək Tehrana, əvvəl kilsə məsələsinə toxunacaq. Əziz izləyicilər, bildiyiniz kimi düşmən sayısı çox, haqq cəbhəsinin sayısı isə az olar. İnşallah bu videonu da paylaşıb, bəyənib və şərh verməyiniz çox mühümdür. İndi isə keçək əsl mətləbə. Ümumiyyətlə İranda bütün kilsələrin tarixçəsi lap qədimə gedib çıxır. Ermənilər İranda həmişə əhli kitab sayılıb. Yəni bu kilsələri İran İslam Respublikası öz hesabına tikmir. Bunları bir çoxunun tarixçəsi 13-cü əsrdən başlayaraq Səfəvilərin, Əfşarların, Qacarların vaxtına gedib çıxır. Baxın, elə bu erməni soyqırımına aid olan abidə də ermənilərin müqəddəs Sarkis kilsəsinin həyətində qoyulub. Onun bir küncündə bu kilsənin ərazisinin və kilsənin özünün tarixçəsi 1774-1790-cı illəri gedib çıxır. Bu kilsənin ilk yaranmasıdır. Bura kənd kilsəsi olub, sonra sökülüb, yenidən tikilib. 1835-ci ildə hələ nə Azərbaycan Respublikası var idi, nə də ki Qarabağ müharibəsi. Erməniləri ora sürüyür, bura sürüyürdülər. Osmanlıda isə ermənilər sadiq millət adını qazanmışdılar. Sonra isə bu ərazidə yeni kilsə tikilir. Bu 1964-70-ci illərdə baş verir. İndi isə ən əsası, ən mühümü, ermənilərin soyqırımına həsr olunan abidə 1973-cü ildə tikilir. Şah Məhəmməd Rıza Pəhləvinin vaxtında bu abidə İran İslam Respublikası vaxtında tikilməyib. Bu abidə inqilabdan 6 il öncə tikilib və soyqırımın 58-ci illiyinə həsr olunub. Bu kilsə ərazisi İran qanunlarına görə əhli kitaba məxsusdur. Onların mülküdür və ərazisidir. Bu mülk və ərazi toxunulmazdır. Demək olar ki, Ermənistan səfirliyinin ərazisi statusundadır. Orada ermənilər öz etiqadına aid nə istəsələr tikə bilərlər. Bu soyqırım da ermənilər üçün müqəddəs faciə xatirəsidir. Onların bir növ etiqadıdır. Və İranda bütün əhli kitablara verilən etiqad hüquqları qorunur. İndi bu soyqırım necə olub, nə cür olub, başqa məsələdir. Onu da qeyd edək ki, İran-İraq müharibəsində 1980-1988-ci ildə hələ Azərbaycan və Ermənistan dostcasına və mehribancasına bir dövlətdə yaşayanda bu İran erməniləri Səddam Hüseynin təcavüzünə qarşı vuruşurdular. Deməli, İran erməniləri İran azərbaycanlıları ilə bir səngərdə, bir meydanda ümumi düşmənə qarşı öz vətənlərini qoruyurdular. İranı qoruyurdular. Hələ nə Azərbaycan Respublikası var idi, nə də ki Qarabağ müharibəsi. İndi təsəvvür edək, biz Ermənistanla düşmən deyilik. Qarabağ müharibəsi də yoxdur. Bakıda və Azərbaycanın digər rayonlarında ermənilər firavan yaşayır, bizimlə qohum olur, bir-birimizlə dostluq edirik. Baxın, heç bu abidə söhbəti olardı, olmazdı. Niyə olmazdı? Çünki erməni bizə düşmən olmayacaqdı. Türkiyənin öz problemi olan soyqırım məsələsini də beyinlərimizə heç kəs soxuşdurmayacaqdı. Necə ki, bu soyqırım bizim 70 ildir heç vecimizə də deyildi. Siz məsələnin absurdluğuna varırsınızmı? Görün nə qədər gülünc vəziyyətdir. İran şahları vaxtında tikilən kilsə, İran şahının vaxtında qoyulan abidə, heç İslam Respublikasına aid olmayan bir məsələni bir qrup saxtakar götürüb, əlində bayraq edib. Bu bir anekdotdur ki, deyib gülmək olar. Nə qədər yazıq və həşərat səviyyəsindədirlər bunlar. İndi bizə görəmi, yoxsa İrana podlyanka edən, İranı panturanizm ideologiyası ilə, pantürkçülük ideologiyası ilə dağıtmaq istəyən Türkiyəyə görəmi bu abidə dağılmalıdır. Dünya nə deyər İrana?
Masonların əlində olan dünya mediası bu faktı da əlinə götürüb İrana qarşı səlib yürüyüşü elan edəcəkdi. İranda xristiyanlar təqib olunur. Türkiyə isə heç bir irad bildirmir və əksinə öz ərazisində ermənilərə soyqırım mərasimləri keçirməyə icazə verir. Özü də lap yüksək səviyyədə. Türkiyə bu abidəyə heç bir irad bildirmirsə, siz niyə ortaya düşübsünüz? Türkiyə ölkənin göbəyində, özünün içində ermənilərin soyqırımının anılması ilə bağlı mərasimlərinə icazə verirsə, siz niyə özünüzü cırırsınız? İran keçən il ermənilərin yürüyüşünü qadağan etdi. Türkiyə icazə verdi. Siz niyə özünüzə əl qatmısınız? Nəysə, bu abidənin İran İslam Respublikasına heç bir adiyyatı yoxdur. Abidə kilsənin abidəsidir. Oranın tikilisidir. Ora İranın və İslamın əhli kitablara aid olan qanunları ilə qorunur. Və demək olar ki, səfirliyin ərazisi kimi bir statusdadır. Bu abidə hətta beynəlxalq qanunlarla belə qorunur. Düşünürük ki, bu məsələyə kifayət qədər aydınlıq gətirdik. Sayın Oskanya'nın ülkelerimiz arasındaki diplomatik sorunlar. Sayın Oskanya, bakın ben başbakan oldum. Ermenistan ve Türkiye arasında hava yolu taşımacılığı biliyorsunuz yoktu. Ben geldim, hava yolu taşımacılığında kapılar açtım. Ve şimdi Ermenistan'dan İstanbul'a kargo taşımacılığı yapılıyor. Gazeteci Aram Kur'an tarafından Ermenice'de ışık anlamına gelen Luis ismiyle kurulan Luis TV, Türkiye'de Ermenice ve Türkçe yayın yapan ilk televizyon kanalı olarak yayın hayatına başladı. Luis TV genel yayın yönetmeni Aram Kur'an.